Salam 6-cı sinif şagirdləri. Bu gün sizlərə 6-cı sinif riyaziyyat fənni üzrə monitorinq imtahanına hazırlıq məqsədi ilə hazırladığım 25 sualın izahını sizlərə təqdim edəcəm. 19 may 2024-cü ildə sizin monitorinq imtahanınız var. Hamınıza uğurlar. Birinci suala baxırıq. Burada uşaqlar PDF yaxşı çıxmayıb, printer yaxşı çıxarmayıb. Ona görə bu sualı buradan yazıram. 40 çıxılsın, 2x böyük bərabər 25. Deyişik şərti bərabərsini ödəyən mürəkkəb ədədlərin cəmi tapın. Bu bərabərsizlikdir. Biz bunu həll edəcək. Mənfi x saxlayıb bu tərəfdə. Böyük bərabərdir. Sağda olan birinci yazırıq. Soldakı 40-ı bu tərəfə keçəndən çıxaq 40 olacaq. İşarə əksini dəyişir. Mənfi 2x böyük bərabər 25-dən 40 çıxana qalacaq. Mənfi 15. Sonra uşaqlar. Mənfi bu x-i mənfisi burada mənfini bura mənfiyə böləndə, mənfiyə böləndə bu böyük bərabər əksini dəyişir. Yəni mənfiyə böləndə bərabərsinin işarəsi əksini dəyişir. Mənfi 15-də mənfi 1-ə böləndə düşəcək müsbət 15. Deməli x-in ala biləcəyi qiymətlər 15-dən kiçik və ya 15-ə bərabərdir. Burada da bu aralıqda yerləşən mürəkkəb ədədlərin cəmini istəyir. Yəni 15-dən kiçik 15-ə bərabər olan mürəkkəb ədədlərin cəmi hansı olar? Mürəkkəb ədədlər hansı olacaq? Mürəkkəb ədədlər nəyə deyilir? Ən azı 3 dənə bölən olan ədədlər mürəkkəb ədədlər deyilir. Elə 15 özü mürəkkəb ədəddir. 14, sonra 12, sonra 10, 9, 8, 6, 4. Ən kiçik mürəkkəb ədəd 4. Və əsələn, burada bitir. Bunların cəmini istəyir. Cəm deyilsə toplayacaq. 15 üstə gələk 14, üstə gələk 12, üstə gələk 10, üstə gələk 9, üstə gələk 8, üstə gələk 6, üstə gələk 4. Bərabərdir. 15-in üstünə 14 gələndə idi 29. 29 bir dəqiqə bunu saxlayıb. Bunun cəmi oldu 29. Bu oldu 10, 22. Bu oldu 17. Bu oldu 10. Toplasa 9, 2, 11, 7, 18. 1, 7, 4, 5, 7, 1, 68 plus 10 olacaq 78. Bu şəkildə cavab olacaq. A bəndi uşaqlar. Keçdik 2-ci suala. Yazıb ki, əkob 240-420 bölək əbob 240-420. Uşaqlar, biz bilirik ki, ixtiyarı 2 eyni ədədin əkobu ilə əbobun hasili onların əkobunun bir də deyirəm, üzr istəyirəm. İxtiyarı 2 natural ədədin əkobunun əboba nisbəti onların ortaq olmayan sadə vurğuların hasilindən bərabər, C-yə bərabərdir. Baxın. İndi deyəsiz ki, mən, biz ayrı ayaqda bunu, əkobunu, həm də əbobunu tapıb sonra bölə bilməliyik. Belə eləyə bilərsiniz, problem yoxdur. Sadəcə bu, yəni bu üsul qısa yoldur. Demək, biz nə edəcək? 240 və 420-ni sadə vurğu ayıracaq. 240-ı sadə vurğu ayırsaq, 2-yə bölünür, 120 düşür. 2-yə bölünür, 60 düşür. 2-yə bölünür, deməli, 30 düşür. Burada yaxşı sadə vurğu ayıra bilməyəcəm. Gəlin, bir boş vərəqdən ayıracaq. Bura sığışmayacaq. Bir də göstərək. 240-ı sadə vurğu ayırırıq. 2-yə bölünür, 120 düşür. 2-yə bölünür, 60. 2-yə bölünür, 30. 2-yə bölünür, 15. 3-yə bölünür, 5. 5-yə bölünür, 1. Düzdür. 420-ı sadə vurğu ayıraq. 2-yə bölünür, 210 düşür. 2-yə bölünür, 105 düşür. 3-ə bölünür, 35 düşür, 5-ə bölünür, 7 düşür, 7-yə bölünür, 1 düşür. Biz burada ortaqlara dairə alırıq. Bir dənə 2 buradan, bir dənə 2 buradan. Bir dənə 2 buradan, bir dənə 2 buradan. Bir dənə 2 götürsə yoxdur. Bir dənə 3 buradan, bir dənə 3 buradan, bir dənə 5 buradan, bir dənə 5 buradan. Yerdə qalanlar isə, dairə almadıqlarımız isə, ortaq olmayan sadə vurğulardır. C bərabərdir, bunlar hansı? Burada dairə almadıqlarım 2-dir, bir də 2 dənə 2 var. Burada da bir dənə 7 var. Və əsasən 2 vura 2 edir. 4, 4, 7 vuran edəcək 28. Cavab olacaq 28, yəni C bəndi. Amma siz nə eləməliyiniz? Bu qayda bilməsiniz. Bir də əkobu tapmalıydınız, bir də vurğu ayırıb. Sonra əbobu tapmalıydınız, sonra əkobu əboba bölməliydiniz. Bu qısa yoldur yəni. Oldu mu? Kəsdik 3-cü sual. 3-cü sual rahat sualdır uşaqlar. Kəsdik qısa edin. Yəni 56 vurulsun, 44 bölünsün, 55 vura 32. Bərabər. 55-dən 44-ü ixtisa aparıq. 2-də 11-ə ixtisa gedir. Burada qalır 4, burada qalır 5. 56-dən 32-ni ixtisa aparıq. 2-də 8-i ixtisa gedir. 56-dən 8-i böləndə qalır 7. 32-dən 8-i böləndə qalır 4. Həmçinin bu 4-dən ixtisa gedəcək. 1, 1. Qalacaq aşağıda 5, yuxarıda 7. 5-də 7.
5-də 7. Yəni cavab olacaq A bəndi. Keçdi 3-cü, yox, 3 yox, 4-cü sual. 4-cü sual tənasübdür. Baxın. 9-da 5 bərabər 81-də 2x çıxılsın 3. X-in hansı qiymətində doğrudur? Burada biz çarpaz vurub da həll edə bilərik. Bir də belə bir şey edə bilərik. 9-u 81-ə gətirmək üçün neçəyə vurmalıyıq? 9 dəfə artırmalıyıq 9-a. Onu sürətlə 9-a vuracaq. Kəsim məxrəcini 9-a vurursamsa sürətlə vurmalıcaq. Bu olacaq 45, 9, 9-a vuracaq 81. Bərabərdir. 81-də 2x çıxar 3. Mərkəzə eynidir, mərkəzə atın geçsin. Sürətləri bərabərləşdirin. Bərabər 45-ə. 2x bərabərdir. 45 üstə girək 3. 2x bərabərdir. 48. X də bərabərdir. 24. Və salam. Çarpaz da vurub həll edə bilərsiniz. Doğru deyin. Cavab çevirəm. Keçdi 5-ci suala. Tənlikdir, tənlik həll edin. X üstə gələk. 2 onda, tam onda 2, 2 tam onda 2 üstə gələk. 3 tam 3-də 2 bərabərdir 8 tam 12-də 1. Tənliyimiz belədir. Bu tənliyi həll eləməyimiz lazımdır. Bu mərtəcəyə məhsul toplanan kimi baxsaq. Toplanan cəm. Məhsul toplanan tapmaq üçün cəmlə mənim toplanan çıxmalıyıq. 8 tam 12-də 1-dən çıxırıq 3 tam 3-də 2-ni. Bunu bir kənarda hesablayaq. Bir kənarda hesablayaq. Yəni bu boş vərəqdə hesablayaq. 8 tam 12-də 1 çıxır 3 tam 3-də 2 bərabər. Qarşı qatıdan çıxılmasıdır. Tam hissədən tam hissə çıxılacaq, kəsirsədən kəsirsə. Amma ortada toplama olacaq mərtəzələr arasında. 12-də 1 çıx 3-də 2 bərabərdir. 8-dən 3 çıxana qalacaq 5. Burada orta mərkəzə gətirəcəksiniz. 12 olacaq. 12-nin 3-ün orta mərkəzə 12-dir. Çünki 12-nin 3-ü tam bölünür. Bu da qalacaq 1. 12-nin 3-ü böləndə qalacaq 4. Tamamlayıcı vuruq 4 olacaq. 4-ü 2-ə vuranda edəcək 8. Bərabərdir. 5 üstə gələk. 1-dən 8 çıxana qalacaq mənfi 7. Bölünsün 12. Bərabərdir. Bərabərdir. Bu mənfi qarşıya çıxır. Müsbətən 9 olur mənfi. 5 çıxılsın 12-də 7. Uşaqlar, biz də bilirik ki, istənilən natural ədədin məxrəci 1-dir. İstənilən tam ədədin məxrəci 1-dir. Deməli, 1 ilə 12 orta məxrəci olacaq 12. 12-nin 1-ə böləndə qalacaq 12. Deməli, bunun tamamlayıcı vurğu olacaq 12. 12-nin 5-ə böləndə edəcəyi 60. 12-nin 5-ə vuranda edəcəyi 60. Çıxaq 7. Bu da olacaq 12-də. 60-dan 7 çıxana qalacaq 53. Belə saxlayaq. Lap qarışıqa da çevirərək. Bərabərdir. 53-ün içində 12-ni istəyə yerləşər. 4-dür böl. 4 və 12 48 edir. 53-dən 48 çıxanda qalacaq 5. 4 və 12-də 5. Belə. Deməli, baxın, bu cavab oldu. Bu tənin cavabı. Yəni, x üstə gələk. 2 tam 10-dakı bərabər oldu. 4 tam 12-də 5-ə. Toplanan cəmi. Məhsul toplanan tapmaq üçün cəmdən mənim toplanan çıxırıq. Yəni, 4 tam 12-də 5-dən çıxırıq. 2 tam 10-dakı. Bunu kəsirin yazıq. 2 tam 10-dakı belə yazacaq. Bərabərdir. Burada 2-nə 10-un ixtisar bərabərləri 2-yə 1, 5 qalacaq. 5 dəbdir. Yəni, olacaq 4 tam 12-də 5 çıx 2 tam 5-də 1. Bərabərdir. Bunlar yəni, tam hissə çıxacaq, kəsirsən, kəsirsən. Belə də eləyə bilərik və yaxud da ki, ya elə eləyək, 4 çıxsın 2, belə yazıq. 4 çıxaq 2, üstə gələk. 12-də 5 çıx 5-də 1. Bərabərdir. 4-dən 2 çıxana qalacaq 2, üstə gələk. Bunlara orta məxrəc olacaq. 12-nin 5 qarşılıqlı sadədlər olduğu üçün əkəbə onların hasılı olacaq. 12-nin 5-ə vuranda edəcək 60. 60-ı 12-yə böləndə qalacaq 5. 60-ı 5-ə böləndə düşəcək 12. 5-i 5-ə vuranda edəcək 25. Çıx. 12-i 1-ə vuranda edəcək 12. Bərabər 2 üstə gələk. Daha artı mərtəcəyə ehtiyac yoxdur. 60-da 25-də 12 çıxana qalacaq 13. Bunu birləşdirəcəksiniz. Natural ədədindən kəsir ədədlər arasında toplama şansı varsa, belə birləşdirmə olur. 2 tam, 60-da, 13. Cavabımız olacaq, burada yaxşı görsənmir, amma budur bax, 2 tam, 60-da, 13. Bitər görsənir. Mən görürəm, indi kamerada nətli görsənəcək, bilmirəm. Keçdi 6-ya. 6-cı sual. Bir yeşdə, bax, uşaqlar yaxşı görsənmir bura. Bir yeşdə 27,5 kg, digərində isə bunun 5-də 3 hissəsi qədər alma var. 2 yeşdə neçə kiloqram alma var? Deməli, birinci yeşdə
27,5 kilogram alma var. Oldu mu? İkinci işdə həm de bunun 500 səs qədər alma var. Yəni 27,5-in 500-ünü tapsam, ikinci keçiddən neçə kiloqram alma olduğunu tapacam. Ona görə 27,5-i vururuq 500-ünü. Niyə vururuq? Biz bir deyək, ədədin hissəsini tapanda onu hissə göstərən kəsə vurmaq lazımdır. 27,5-dən 5 ixtisə gedir 5-ə. Bu da qalacaq 1, bu da qalacaq 27, 5, 5 dəfə, 25, 2, 25, vergül qoymaq lazımdır, yenə 5 dəfə. 5,5. Bu 5,5-də 3-ə vuracaq, məxrəzi 1 olanı yazılmır. 3-də 5,15 1 yadda, 3-də 5,15 yadda 1, 16. 16,5 kiloqram. Belə. 2 yeşikdə deyil, neçə kiloqram alma var? Cəmini soruşur. Cəmini 2 yeşikdə cəmini 2 kilo alma var. Toplayacaq. 27,5-dən toplayacaq 16,5-ə. Belə toplaya bilmirsə, alt ata toplayın. Buradan yazım. Burada vergül işarələri alt ata düşməlidir. 0, 1 yadda, vergül çatan vergül qoyduq. 13, 14, 1 yadda, 3, 4. Axırıncı 0-də yazılmır. 44 kiloqram olacaq. Cavab çevrimdir. Baxın. Çox sadə. Keçək 7-ci suala. Siz videonu saxlayaraq sualların izahını təkrar baxa bilərsiniz. 14-də 3 hissəsi 108 olan ədədin 0,4 hissəsini tapın. Uşaqlar, burada olan sözün görəndə demişdim ki, uşaqlarım, şagirdlərimi demişdim. Bu hissəsinin görəndən tapılmaz. Hissəsinin görəndən tapmaq üçün verilmiş ədədi 108-i bölməliyik, yəni 14-də 3-ə. Yəni, hissəsinin görəndə tapmaq üçün verilmiş ədədi hissə göstərən kəsə bölməlisiniz, yəni. Böləndə də birinci olduğu kimi qalır, ikinci tərsindən çevrilərək vurulur. 3-də 14. 108-dən 3 ixtisə gedir. 3-ə 1, bu da qalır 36. 36 vuraq 14. Bunu hesablamaq ehtiyac yoxdur. Bunu bir ədəd kimi saxlayın. Sonra bu ədədin 0,14 hissəsini istəyir. 0,14 hissəsini tapmaq, yəni aldığımız ədədə 0,14-ə vurmaq deməkdir. Yəni 36 vurursan 14-ə vurmalı 0,14-ə. Bunu kəsin yazsaq olacaq 10-da 4. Bərabərdir. Burada ixtisar aparsaq da çətin olacaq bizə. Ona ixtisar aparmayın. Çünki ona bölmək rahat olur. Vergül işarəsini sürüşdürməklə. 36 vurulsun. 14-ə 4-ə vuranda edəcək 56. Gəl 36-nı 56-ya bir kənarda vuraq. 56 vurulsun 36. 6 və 6-nı 36, 3 yadda. 6 5-in 30 yadda 3, 33. 3-də 6-nı 18, 1 yadda. 3-də 5-in 15 yadda 1, 16. 6, 11, 1 yadda. 9, 0, 1 yadda. 2, 2016. 2016 bölünsün 10. Ona böləndə də 0-ın sayı qədər vergül işarəsi bir adım sola sürüşür. Vergül də bu natural ədədin sonunda olur. Bir adım sürüşdürən olacaq 201,10-da 6. A bəndi. Belə. Çəkdi 8-ə. Tənasübdən məhsul həddi tapın. Tənasüb köçürüm bura. 3,18 bölünsün. 2,15-də 8 bərabərdir. X bölək. 1,5. X bölək. Bölətdir şu ola bunu. Səhv yazdım. Bu bölək şərasıdır. Toplama deyil. Aha. Tənasüb əsas xassəsi var. Tənasübdə kənar hədlərin hasili, orta hədlərin hasilinə bərabərdir. Yəni, x vurulsun, 2,15-də 8, bərabər olacaq, 3,18 vurulsun, 1,5-ə. Aydın məsələ ki, burada artıq tənliyi həlləmək lazımdır. Burada boş yerimiz qalmadığı üçün biz nə edəcəyik? Başqa bir boş qədər hesablayacaq. Bu çalışma arxasını buradan yazacaq. Demək, x vurulsun 2,15-də 8 bərabərdir. 3,18-i biz adı kəsə çevirsək, olacaq 10-da 38. Düzgün olmayan kəsə çevirdik. Bu da olacaq 10-da 15. Məhsul vuruq tapmaq üçün. Buna bütün hasıl kimi baxırıq. Məhsul vuruq tapmaq üçün hasıl mənim vuruqda bölürük. Birinci hasıl yazırıq. 10-da 38. Vuraq 10-da 15. Bölək. Bunu çevirdik düzgün olmayan kəsirə. Mərkəz olduğu kimi qalacaq. 2-də 15-ə vuran 30-də 8, yəni 7-də 38. Bərabərdir. Bərabərdir. Yenə bunlar olduğu kimi yazırıq. 10-da 38. Vurulsun 10-da 15. Kəsilən bölmə qaydasına əsasən bu olur vurma, bu da tərsən çevrilir. Olur 38-də 15. Belə. 38-də bir ixtisar gedir. 1, 1. Ayrı ixtisar var. Var əslində eləməyəcək. 15-15-ə vuran edəcək 225. 10-10-ə vuran 100. 225-də 100-ə böləndə sonunda olan vergül sıfıran sayı qədər 2 adım sola sürüşəcək. Yəni olacaq 2,25. Cavab deyiləndir.
De. Keçək 9-cu suala. Bu S görsənmir. Deyir ki, uşaqlar, X-in 4-də 3 hissəsinin tərsi 7-də 4 olarsa, deyir, X-i tapın. X-i tap. Aha. Şərti bir tərə köçürdüm bura. Baxa. X-in 4-də 3 hissəsinin tərsi. X-in 4-də 3 hissəsi neçə olacaq? Ədədin hissəsini tapanda dedik ki, onun hissə göstərən keçə vururuq. X-in 4-də 3 hissəsi olacaq 4-də 3 x. Yəni sürətə vurulacaq 4-də 3 x. Bu tərsi. Tərsi isə tərsini çevirəcək. Tərsi də olacaq 3 x-də 4. Bu tərsi də 7 4-də bərabərdir. Bərabər edəcək 7 4-də. Və salam. İndi x-i tap. Burada sürətlə bərabər 2-sə 4. Sürətlə bərabərsə sürət atın getsin. Mərkəzləri bərabərləşdirin. 3 x bərabər 7-yə. X məhcub vuruqdur. Məhcub vuruq tapılsın, hansı mənim vurqa bölürük. 7 bölünsün 3. Onu da qarşıqda çevirsək, olacaq 2 tam 3-də 1. Cavab deyilən. Və salam. Belə. Keçək 10-a. Bu es düşmür. Pis günləri, printer pis çalır. Soyuducunun qiyməti şu olar. Deyir ki, soyuducunun qiyməti 900 manatdan 750 manata endirildi. Onun qiyməti neçə faiz uzunlaşdı? Neçə faiz uzunlaşdığını soruşur. Demək, soyuducun əvvəlki qiyməti ə yazırım. Ə, bərabər 900 manat imiş. Sonraki qiyməti olubsa 750 manat. Deyək, neçə faiz uzunlaşdı? Burada biz kəmiyyətlərin dəyişməsinin faiz ifadəsi üstündən istifadə edəcəyik. Bir kəmiyyətin neçə faiz artdığını və ya azaldığını tapmaq üçün sonraki qiymətdən əvvəlki qiymət çıxırıq, əvvəlki qiyməti bölüb 100% vurmaq lazımdır. Sonraki qiymətimiz olacaq 750 çıx, əvvəlki qiymətimiz olacaq 900, bölünsün əvvəlki qiymətimiz 900, vurulsun 100%. 100% bir tərəf sıxışdırdım bura. Bərabər 750-dən 9 çıxanı mənfi olacaqdır. Mənfi azalmanı ifadə edir. Olacaq 150. Bölünsün 900, vurulsun 100%. 150-dən 9 ixtisar gelir. 1, 6 qalacaq. Olacaq mənfi 100% bölünsün 6. Bunu ixtisar gedəndə mənfi 2 ixtisar aparsam qalacaq 3-də 50%. Bu da olacaq mənfi 16-dan 3-də 2%. Faiz bir təsir edir. Mənfi o demək ki, azalma başlayır. 16-dan 3-də 2% azalır. Bu da olacaq bax C bəndi. Mən burada görürəm, sizin görmək şansınız 0 deyəsən. Əlim deyildi. 11-ci sual. A mənfi 2, mənfi 6. A mənfi 2, mənfi 6. B 1, mənfi 4. C mənfi 4, 9. D mənfi 3, 0. 0 da bu. M mənfi 5, mənfi 4. N 0, 6. P mənfi 10, mənfi 1. Q mənfi 3, 3, 2. Nöqtələrindən neçəsi 3-cü rübə yerləşir. Uşaqlar, burada səhərdə axşam kimi koordinat sistemi çəkməyə ehtiyac yoxdur. Biz bilirik ki, düzlüğa koordinat sistemi bu şəkildədir. Belə. X oxu, Y oxu, X oxuna absis oxu deyilir, Y oxuna oradan da oxu. Bura birinci rüb sayılır, bura ikinci rüb, bura üçüncü rüb, bura dördüncü rüb. Bizdən üçüncü rüb istəyir. Üçüncü rübdə, bax, burası sıfır nöqtəsi. Üçüncü rübdə, üçüncü rübün koordinatlarının X, Y şəklində cüt şəklində yazsam, X, Y. Üçüncü rübdə X də mənfidir, mənfi. Y də aşağıda mənfi olacaq. Demək, üçüncü rübün işarələri nə olacaq? Mənfi, mənfi. İkisi də mənfi. Burada baxırıq, görürük hansı koordinat ikisi mənfisə ola götürəcək. Baxın, A nöqtəsinin koordinatı ikisi mənfidir. Sonra M nöqtəsinin koordinatı ikisi mənfi 5, mənfi 4. İkisi də mənfidir. P nöqtəsinin ikisinin də koordinatları mənfidir. P nöqtəsinin koordinatı ikisi mənfidir. Və salam. 3-dən 1, 2, 3. Bu da sayım soruşur. Nesdən əsdə verir? 3-dən əsdə verir. Oldu mu? Daha sərdə aşama kimi qurmayın nəsə. Keçdi 12-yə. Deyir ki, koordinat müstəvisində ABCD kvadratın üst təbən nöqtəsi verilmişdir. A, mənfi 5, 2. C, 2, mənfi 5. D,
Mənfi 5. Mənfi 5. B nöqtəsinin kvadratını tapın. Bunu yaxşı quraq. Çünki ola bilər ki, bu yaxşı sayın olmaya bilər. Buna şifayəzim olur, amma quraq gəlin. Baxın, bu bizim koordinat sistemimiz. Biz burada kvadrat qurmaq istəyirik. A-sı mənfi 5-dir. Tutaq ki, x-i mənfi 5-dir. X-i mənfi 5 buradır. Y-i müsbət 2-də bura olsun. Mənfi 5, 2 nöqtəsi olacaq bura. A nöqtəsi buradır. Sonra, C-si 2 mənfi 5-dir. X-i 2-dir. Y-i nədir? Mənfi 5. Mənfi 5-də tutaq ki, buradır. C nöqtəsi buradır. Oldu mu? D nöqtəsi mənfi 5, 5-dir. X də mənfi 5-dir, Y də mənfi 5-dir. Deməli, D nöqtəsi də buradadır. Deməli, kvadrat tamamlanmaq üçün, bax, bura kvadratı tamamlanmalıdır, bura. Bu da B nöqtəsi. B nöqtəsinin X ox üzərinin koordinatı 2-dir, Y ox üzərinin koordinatı 2-dir. Deməli, 2-2 nöqtəsi olacaq. Cavab A bəndi. Olur mu? Keçdik 10-13-ə. Düz mütənasiblik Y bərabərdir, 8-də 3, X düsturla verilmişdir. X bərabərdir, 1,6 olduqda Y tap deyir. Sual belədir, əsər alamət yoxdur sualdan olmaq. 5 növşə olar, X-i yenə yatıb qiymətini qoyaraq Y tapacaqız. Y bərabərdir, 8-də 3 vurulsun, X-i yenə yazan 1,6. Bu da olacaq, 8-də 3 vurulsun, 10-da 16. İxtisə aparıq 8-ə 1, 2. 2-nin sıfırını 6 bölünsün 10, bu da olacaq 0,6. Cavab B bəndir. Sonra 14. Deyir ki, X və Y tərs mütənasib cəmiyyətlərdir. X bərabər 3,5 olduqda, Y bərabər 8 olur. K mütənasib nəmsan tapdıq. K bərabər sual işarəsi. Tərs mütənasib düstur nətər edir. Y bərabərdir. K bölünsün X. Və salam. Biz burada K-nı tapırsaq, Y mərkəzində yazaq. K-da bərabər olacaq, Y vurulsun X. Belə. Bizdən K-nı soruşur. Ona bərabər Y-nin yerini yazıram 8, X-in yerini yazıram 3,5. 8-də 5-in 40, 0-də 4 yerdə, 8-də 3-ün 24 yerdə 4, 28. Bir dənə virgül ayırırıq, bu da olacaq 28. Sonra 0-10-da yazılmır. 28 A bəndi. Keçdi 15-ə. Ambarda 45 ton taxıl var. Taxıl var. Hər gün ambardan 4 ton taxıl daşınır. Hər gün 4 ton taxıl aparılır. Ambarda qalan taxılın Y miqdarını T vaxtdan asılını düsturuya yazın. Ambarda qalan taxılın Y miqdarını, yəni qalan taxıl Y olsun, miqdarını ton ilə, T vaxtından gün ilə, asılın düstur ilə yazın. T, bu T də var. T də, bu ton da, bunu qarşıdırmayın, günlərin sayı olsun T. Şuralar, baxın, ambarda cəmi neçə ton taxıl var? 45 ton. Deməli, hər gün, bax, birinci gündə 4 ton taxıl aparılır. 4 ton yazılır. İkinci gündə 4 ton aparılır. Və beləliklə, neçə gün taxıl apardığı biz bilmirik. 3 nöqtə qoyuram. Axırı yazıram, T gün. T, bu gündə 4 ton taxıl aparılır. Və cəmi nə qədər taxıl var? 45 ton. Biz qalan taxılımız Y-dir. Y tapmaq üçün ümumi taxıldan, yəni ambarda olan taxıldan 45-dən çıxmalıyıq. Daşınan taxılın cəmini. Burada, məsələn, 2 gün taxılı daşınsaydı, 2-ni vuraq 4-ə eləyirdi 8 ton. 3 gün daşınsaydı, hər gün 4 ton daşınaraq, 3-ü 4-ə vuraq eləyirdi 12 gün. Burada da T gün taxıl daşınırsa, T-ni vuracaq 4-də olacaq 4T, 4 fraq T yəni. Bərabər olacaq, yəni 45 çıxılsın 4T. Yəni Y bərabərdir, 45 çıxılsın 4 fraq T.
B variantı. Yenə deyirəm, burada T ton deyil ha, günün sayıdır. Qarışdırmayın. Keçək 16-ya. Şəkildə əsasən x-i tapın. Qonşu bucaqları gördüyünüz kimi. Qonşu bucaqların cəmi bilirik ki 180 dərəcə bərabərdir. X 3x üstə gəlir 45 dərəcə, üstə gələk 7x çıxılsın 75 dərəcə. Bərabər 180 dərəcə. 3x-in 7x oxşardı. Toplayırsınız 12x 45-dən 75 dərəcə sonra mənfi 30 dərəcə qalacaq. Bərabər 180 dərəcəyə 10x bərabər 180 dərəcə mənfi 30 bu tərəfə keçən olur müsbət 30. 10x bərabərdir 110 dərəcə. X-i tapmaq üçün 110 dərəcəni böləcəksiniz 10-a. O da olacaq 11 dərəcə. Bizim x-i istəyirdi 11 dərəcə olacaq. Deməli hardasa səhv yazırıq. 110 dərəcə üzr istəyirəm. 180 üstünə 30 gələndə 210 dərəcədir. 210-u 10-a böləndə 21 dərəcə düşəcək. Cavab D bəndi. Belə. Keçək növbəti 17-ci sual. Çevrə aid sualdır. Belə çevrə çəkilib. Bu çevrəni lap biraz geniş çəkək. Baxaq. Geniş. Bax, bu belə çevrədir. Bu diametrdir. M, O, N. Bura F-dir. Bura A düz qatdir. Bura Y-dir. OF 12,5-dir. OF-in uzunluğu. Bax, bu OF-in uzunluğu belə bütöv 12,5-dir. Santimetrdir yəni. YF-də 4-dür. YF-in uzunluğu 4-dür. Üstünə yazırıq 4. Tapdı M-ni. M-in diametr. Bax, OY, MO, OY-in hamısı radiuslardır. OY da radius R-dir. MO da R-dir. OY-in də radius R-dir. Baxın, burada OF məsafəsində R-dən 4-ün cəmi, R plus 4, bərabərdir neçəyə? 12,5-ə. R-i tapsaq, 12,5-dən çıxmalıyam 4-dir. R-də bərabər olacaq, 8,5. Oldu mu? Deməli, R 8,5 isə M-in də diametrə 2 vurulsun R-ə bərabərdir. 2 vurulsun R-in yerinə yazıram 8,5. Bu da olacaq 17. Cavab A bəndi. Belə. Keçək 18-ə. Deyir ki, AB mərkəzi bucağının söykəndiyi AB qövsünün dərəcəsi 81 dərəcədir. Bura kx çıxsa 11-dir. X-i tapdı. Biz də bilirik ki, mərkəzi bucaq, yəni kx çıxsa 11 dərəcə, söykəndə qövsün dərəcə üstünə bərabərdir. Yəni 81 dərəcəyə bərabərdir. Və salam. 2x bərabərdir 81 dərəcə, üstə gələk 11 dərəcə. 2x bərabərdir 92 dərəcə. X də bərabərdir 92, 2 böləndə düşəcək 46 dərəcə. X-i soruşur, 46 dərəcə olacaq. 19. AB və CD vərtəbələr K nöqtəsini kəsikir. Deməli, bir dənə çevirə çəkək, iki dənə vərtəbələr kəsikdirək. AB və CD vərtəbələri. Bu olsun AB vərtəbələri, bu olsun CD vərtəbələri. İkisi ardı kəsikib K nöqtəsində. AK 3x plus 2 bərabərdir. AK yerini yazıram, 3x üstə ilə 2. KB 5-ə bərabərdir. KB 5. CK 2-dir. 2. KD də 6x plus 11-dir. X-i tapın deyir. Kəskən vətəbələrin biz bilirik ki, bölünmüş hissələrin hansısı bərabərdir. Yəni, AK vurulsun, KB bərabərdir. DK vurulsun, KC. AK-nın yerinə yazıram 3x plus 2, mötərizdən bu. KB-nin yerinə yazıram 5. Bərabər. DK-nın yerini yazıram. 6x üstə gələk 11. Vuraq da bu. Vurulsun. KS-nin yerini yazıram 2. Oldu mu? Su. Eşim, vuru basırıq. 5-i 3x-ə vuranda edir 15-2 üstə gələk. 5-i 2-ə vuranda edir 10. Bərabər. 2-nin 6x-ə vuranda 12-2 üstə gələk 22. Oldu mu? 12x keçir bu tərəfə. 15-2 çıxılsın. 12x bərabərdir. 22 qalır sağda. 10 da keçir bu tərəfə. Çıxar 10 olacaq. Burada qalacaq 3x bərabər 23-dən 10 çıxanda qalacaq 12. X-ə bərabərdir 12-nin 3-ə böləndə düşəcək 4. X-i istəyir bizdən, x olacaq 4, yəni cavab C bəndi. Keçdik 20-ci suala.
Şəkildə iki konsert çevrə verilmişdir. Konsertlər çevrələrdir uşaqlar. Yəni mərkəzlər üst-üstə düşürlər və radiuslar müxtəlif olan çevrələr. Bu çevrələrin diametrləri 16 və 11-dir. Böyük çevrənin diametri D, B yazan, böyük yəni, bərabər 16. Kiçik çevrənin diametri də D, 2 yazıram, 11-dir. Onda bulan böyük dairənin, böyük çevrənin deyək, böyük çevrənin radiusu, böyük yerini işarələyim, radiusu diametrin yarısıdır, 16-ın yarısı edəcək 8. Balaca çevrənin radiusunu kiçik yerini işarə edirəm, 11-in yarısı da olacaq 5.5. Deyir, halqanın qalını tapın. Biz də bilirik ki, halqanın qalını tapmaq üçün böyük çevrənin radiusundan kiçik çevrənin radiusunu çıxırıq. Çıxanda, deməli, 5, 7, 2.5 olacaq halqanın qalını. Cavab B variantı. Şəkildə tam aydın görmək istəyirsə, onu bir dənə şəkildə çəkim onu. Baxın, bir dəqiqə. Gəlin, konsertə çevrələ çəkək. Mərkəzə düşüb, üstü düşüb, 10 nöqtəsi. O'dan A-ya qədər olan məsafə böyük çevrənin radiusudur, böyük yeri yazıram. Bura B yazsam, OB məsafəsi isə kiçik çevrənin radiusudur, kiçik yerdir. BA məsafəsi isə halqanın qalınlığıdır, BA məsafəsi H. H-ı tapmaq üçün böyük məsafədən kiçik məsafənin kiçik yeri çıxmalıdır. Yəni, buna əsasən. Oldu mu? Keçdik 21-ci suala. 21-ci sual. Radiusları 12 cm və 18 cm olan iki çevrə xaricdən bir-birinə toxunur. Bu çevrələrin mərkəzləri arasında məsafəni tapın. Deməli, çevrələrin bir balacadır. Biri yekə. Bax, xaricdən bunlar bir-birinə toxunur. Bunlar mərkəzlərini birləşdirsək, bunlar mərkəzlərini birləşdirən düzxat bunların toxunma nöqtəsini keçir. A bu mərkəz olsun, B də bura. Bax, balaca çevrənin radiusu 12-dir. Burada K yazın, toxuma nöqtəsində. AK məsafəsi 12-dir, bu radiusdur. Böyük çevrənin radiusu da BK məsafəsi 18-dir. Bizdən də soruşur ki, mərkəzlər arasında məsafəni, AB məsafəsini istəyir. AB məsafəsi ilə buradan görünür ki, bunların cəmi bərabər olacaq. AB bərabərdir, 12 üstü ilə 18 bərabər 30. Biz də demişdik ki, əgər çevrələr xaricdən toxunursa, çevrələr arasındakı, çevrələrin mərkəzlər arasında məsafə olan radiuslar cəmi bərabərdir. 30 yəni A bəndi. Keçdi 22-yə. Diametrlər 20 dm və 15 dm olan iki çevrə daxildən bir-birinə toxunur. Bu çevrələr mərkəz arasında məsafəni tapın. Deməli, böyük çevrənin diametri 20-dirsə, onda böyük çevrənin radiusu diametrin yarısı olacaq 10. Balaca çevrənin diametri deyək kiçik 15-dirsə, balaca çevrənin radiusunu kiçik yerdən işarə edirəm, 15-in yarısı olacaq, 15-in çevrənin nə düşəcək? 7.5. Bunlar deyək daxildən bir-birinə toxunurlar. Daxildən toxunursa şey olar, mərkəz arasında məsafəni tapmaq üçün böyük çevrənin radiusundan kiçik çevrənin radiusuna çıxmaq lazımdır. Yəni AB məsafəsi bərabərdir. Daha bir də şəkil çəkmirəm, vaxt getməsin. Böyük yerdən çıxırıq kiçik yerə. Xaricdən toxunanda toplayırıq. Böyük üstə kiçik yer. Yuxarıdakı sual əsasən. Daxildən toxunanda çıxırıq. Böyük yerimiz 10-dur, kiçik yerimiz 7.5. Ondan 7.15 çıxana qalacaq 2.5. Cavab D variantı. Keçdi 23-ə. Uzunluğu 216 cm olan çevrənin diametrini tapın. Bundan çevrənin uzunluğu düsturunu istifadə etmək lazımdır. C bərabərdir, pi vurulsun deyək. İki düsturu var. Bir diametrlə əlaqə düsturu var. Bir də radiuslə əlaqə düsturu var. Pi yer. Bizə bu lazım olacaq. Diametrlə. Çünki diametrin istəyir bizdən. Çevrənin uzunluğu 216-dır. C-nin yerini yazıram 216 bərabər. Pi-nin təqrimən qiyməti 3 götür deyir. 3 vurulsun deyək. Yerini dəyişsək, 3 vurat deyə bərabər 216 yazsam. Məhsul vuru tapmaq üçün 216-ı bölməliyəm 3-ə. D də bərabər olacaq 72. Deməli, diametri olacaq 72 cm. C variantı. Keçdi 24-cü suala. Burada bərbat gündədir. 2 km 823 metr çıx x bərabər 2556 metr. Dx tap. Burada fikir verirsiniz, hamısı metr ifadə olunur. Metrlər çoxluq təşkil edir. Cavabı metrlə verir. Deməli, bu kilometr metri çevirməliyik. Biz bilirik, 1 kilometrimiz 1000 metr isə, 2 kilometrimiz 2000 metr olacaq. 2000 üzərinə 823 metr gələndə olacaq 2823 metr. Çıx x bərabərdir 2556 metrə. Məhsul çıxılan tapmaq üçün
Azalandan məlum azalandan fərq çıxmalıyıq. 2823 metrdən çıxmalıyıq 2556 metrə. Gəlin altıda çıxaq 2823 çıx 2556. 13-dən 6 çıxan 7, 1, 11, 1, 6, 7-dən 5 çıxan 2, 0. Demək oldu 267. 267 metr. B variantı. Belə. Keçdik 25-ci suala. Deyir ki, düzbucaqlı şəklində olan bağın uzunluğu 68,5 metr. Eyni isə bundan 15,2 metr azdır. Bu bağın ətrafını çəkilmiş hasarın uzunluğunu tapın. Bax, düzbucaqlı şəklində bir bağ çəkək. Yaman çəkdik. Buradan çəkin. Bu düzbucaqlıdır. Bağın uzunluğu buradır. Uzunluğu 68,5 metrdir. Eyni isə en buradır. Bundan 15,2 metr azdır. Azdır isə eyni tapmaq üçün eyni bərabərdir. 68,5-dən çıxmalıyam. 15,2-nin az dediyi üçün çıxırıq. 5-dən 2 çıxana qalır 3, vergülü qoyuruq. 8-dən 5 çıxana 3, 6-dan 1 çıxana qalır 5. Demək, eyni olacaq 53,3 metr. Bizdən hasarın uzunluğu istəyir. Hasarın uzunluğu deyəndə bu düzbucağın əhatə edən tərəflərin cəmi. O da perimetr deməkdir. Perimetr, P bərabər, düzbucağın perimetri də eyni uzunluğun cəminin kimisi də bərabərdir. A eynidir, B uzunluğun. 2 vurulsun, eyni yazıram 53,3, uzunluğu yazıram 68,5. Bərabərdir. Buradan yazacağım, eyni yox. 2 vurulsun, topluyor, 3-cü 5 yenidir 8. 3-cü 8-ci 11, 1 yazıb 1 yadda, 5, 6, 11, 12, 121,8, 2 vururuq, 2-də 8, 16, 1 yadda, 2, 3, 4, 2, 243,16 metr olacaq. Cavab cibəndə. Uşaqlar, sürətli danışdım, yəni vaxtım az idi, ona görə sürətli danışdım. Rahat-rahat izah edə bilmədim. Və suallar aydın düşünmüyüqdür. Və bu sualların PDF formasını təsvir bölməsində, videonun altında təsvir bölməsində Telegram linkini yerləşdirəcəm. Oradan girib linkə daxil olub, yəni PDF-i yükləyib baxa bilərsiniz. Yəni mənim şagirdlərimdə var PDF-i. Kimdə PDF-i yoxsa oradan daxil olub baxa biləcək. Yəni yerləşdirəcəm ora. Sağ olun, sizə imtahanda uğurlar.